وَاَنَّمَا جَاءَ بِهِ مُحَمَّدٍ صَلَّى اللّٰهُ عَلَيْهِ وَآلِهِ وَسَلَّمْ حَقٌ Peygamber'e nazil olan haktı. وَاَنَّ الْمَوْتَ حَقٌ Ölüm haktır. وَسُعَالَ مُنْكَرٍ وَنَك۪يرٍ فِي الْقَبْرِ حَقٌ وَالْبَعْسَ حَقٌ وَالنُّشُورَ حَقٌ وَالصِّرَاتَ حَقٌ وَالْمِيزَانَ حَقٌ Ona hatırladırsan, ölüm haktı, ölüyedir seni, ölüm haktı, kabir sorgu sualı haktı, sirat haktı, hesap haktı, her şey haktı. Bunu diriliği de her gün özümüze telgin eyle. De ennel mevte hakkun, ölüm haktı. Bilirsiniz, bizim her birimizin, bir daha deyirəm, inandığımız şeylere vaxtaşır müraciət eləməyimiz lazımdır. Vaxtaşır müraciət eləməyimiz lazımdır. Biz inandıq, mətləbi qoyub keçməyək. Təzdən qayıdaq deyək, doğrudan ha, ölüm var. Məni həmişə təəccübləndirir bu təlqin. Meydi qoyurlar qəbrin içinə. Ən baxmalı mənzərələrdən biridir ki, doğrudan da ibrət çoxdur o mənzərədə. Kəş onu tərcüməsini cəmaata deyərdilər, həmişə deyirəm. Cəmaat öyrəşib ki, ərəbcə bir kişi nəsə oxuyur bir molla, bunlar deyən siqaret çəkir, söhbət eləyir. Həzrət Əl-İslam narahat olurdu qəbir üstündə, cəmaat gedib ki, deyib gülürdü, deyir bir baxın da bura, onlar ki, ərəb idilər, onlar da etinazdır. Görünür ərəbli ilə, əcəbli ilə də öyrə yəni. Amma bu kəlmələr tərcümə olunsa, insanlar ibrət alarlar. Summa alam ya fulan ibn fulan canlı ilə bir adamla danışırsan sonra bil əvvəl belə başlayır zaita kəlmələ qan el müqərrəban rəsuleyni min indillah indi iki mələk gələcək Allahın rəsullarıdır elçiləridir nə üçün gələcəklər və sa'alak sual verməyə gələcəklər nə sual 5-6 dənə sadə sual 5-6 dənə sadə sual bir ömrün hasili olaraq 50-60 ilin ömrünün nəticəsi olaraq 5-6 dənə sadə sualın öhdəsindən gəldin ya yox. Talim bundan həll olunur. Hən Rabbik, hən dinik, hən kitabik, hən nəbiyik, hən əimmətik, hən qiblətik, ardıcıllıq ola bilər düz deməyəm. Yəni Allahın, Peyğəmbərin, imamların və s. Sonra deyir, la təxaf və la təhzən, qorxma, kədərlənmə. Qul fi cevabihima de onların cevabında. Allahu Celle Celaluhu Rabbi. Dirilər də gərək buna baxsın. Ki qoyublar ora, təlqin deyirlər ona. Sonra gəlir bu yerə gəlir satır ki, Summa ələm ya fulan ebni fulan. Sonra bil, ey fulan kəsin oğlu fulan kəs. Ənnəllaha təbarəkə və təala ni'mər Rabb. Ölümün ahirət evinin astanasındadır. Ahirət evinin yanındadır. Orada deyir ki, bil, Allah təbarəkə və təala gözəl Rəbdir. Bildiklərini xatırladır. Nə ki bilirdi, təzə şey öyrətmirsən ki, ölüyə. Təzə orada öyrənmək yeri deyil, xatırladır. Bil ki, gözəl Allahdır. Və ənnə Muhammədən sallallahu aleyhi və aleyhi və səlləm. Və Peyğəmbər ni'mər rəsul, gözəl Peyğəmbərdir. Gör necə sadə şeylər, gözəl Peyğəmbərdir. Və ənnə əmiril müminin Ali ibn Əbi Talib və əvladəhul əimmətəl əxədə əşərə ni'məl əimmə. Ali ibn Əbi Talib onun 11 övladı gözəl imamlardı. Yaxşı imamlardı, sevilməli imamlardı, yada salır, xatırladır. Peyğəmbərin adı gələcək, salavatı rəyüzdə deyin. Və ənnəmə ca'a bihi Muhammedin sallallahu aleyhi və aleyhi və səlləm haqqun. Peyğəmbərə nazil olan haqdır. Və ənnəl məvtə haqqun. Ölüm haqdır. Və sualə münkərim və nəkirim fil qəbri haqqun. Vəl bəəsə haqqun. Vəl nüşurə haqqun. Vəl sirat haqqun. Vəl mizanə haqqun. Ona xatırladırsan, ölüm haqdır, ölüyədir səni, ölüm haqdır,
Qəbir sorğu sualı haqdır. Sirat haqdır. Hesab haqdır. Hər şey haqdır. Bunu dirilikdə hər gün özümüzə təlqin eləyək. Deyə, ənnəl məvt haqqun. Ölüm haqdır. Peyğəmbər gözəl peyğəmbərdir. İmam zaman gözəldir. Mehribandır. Rəhəmlidir. Hey, xatırlayasan, yada salasan, bildiklerini yada salasan, yada salasan, görürsən ki, halva müsbət təsir göstərir. Vəl cənnət haqqun və nar haqqun. Cənnət haqdır, cəhənnəm haqdır. Axırda deyir, əfəhim tə, başa düşdün, ya filan öbünü filan, ey filan kəsin oğlu filan kəsin. Anladın? Elə bil, diriyinlə, doğrudan da o qədər də fasilə yoxdur bizim aramızda. Elə diridir, o bizdən daha diridir. Bunu diriliyimizde her gün özümüze telgin diye günün axırında. Bir fırsat tapdıq bildiğimizi bir daha nezerden keçir.